Azərbaycan torpağında boyatmışıq biz. Tarixlərin o tayından gəlir səsimiz. Bir düşmənə baş əymədi Oğuz nəslimiz. Babaların qanı axır damarımızdan. Azərbaycan əskəriyik, bu ada qurban. Xoş gördüyü sizi, əziz həmvətənlər, soydaşlar, Azərbaycanımıza dost olanlar. Bəli, Azərbaycan əskəriyik, bu ada qurban. Bu ada neçə-neçə oğullarımız qurban oldu. Öz canlarından keçdi, şəhadət zirvəsinə ucaldılar, şəhid oldular və Azərbaycanımızın bütövlüyü uğrunda qan tökdülər, canlarını fəda etdilər. Şükürlər olsun bu günümüzə və təbii ki, Azərbaycan yeni bir tarix yazdı. Bu yeni tarix Ali Başkomandanımız, Cənab Prezidentimiz İlham Əliyevin adı ilə bağlıdır. Əziz tamaşaçılar, bugünkü proqramımızda biz əsgərlərimizə bir köynəyi də yaxın olan və onlarla mütəmadi olaraq ünsiyyətdə olan hərbiçi sənətkarlarımızı, sənətçilərimizi proqramımıza dəvət etmişik və mən əminəm ki, onlarla ünsiyyətdə olmağımız həm də sizə də böyük bir zövq aşılamış olacaq. Böyük məmnuniyyətlə onları təqdim etmək istəyirəm. Fövqəladə Hallar Nazirliyinin Akademiyasının hərbi orkestrinin solisti Gizir Anar İlhamlı, Dövlət Sərhəd Xidmətinin nümunəvi hərbi orkestrinin solisti, baş leytenant musiqinin bütün janrlarında çox gözəl ifa etməyi bacaran öhdəsindən gələn sevilən müğənnimiz Elnarə xanım Xəlilova, sizi də salamlayıram. Və daxili qoşunların nümunəvi göstərici hərbi orkestrinin solisti, Azərbaycan Respublikasının əməkdar artisti Gizir Vəsilə İbrahimova. Sizi də salamlayıram. Xoş gəlib, səfa gətirmişsiniz. Çox sağ olun. Deyirəm, Elnarə xanım, Anar Vəsilə xanım, ümumiyyətlə geniş maştabda, dünya miqyasında, siyasət meydanında söylənilən hər bir fikir çox böyük bir rol oynayır, böyük əhəmiyyət kəsb edir. Amma baxmayaraq ki, 30 ilə yaxın idi ki, dünya birliyi, beynəlxalq qurumlar vəd verdilər, amma o vədlərin öhdəsindən gəlmədilər, yəni o vədlərini həyata keçirmədilər. Dünya ictimaiyyəti Azərbaycanın müsibətlərini görə-görə susurdular. Yəni Azərbaycanın xeyrinə bir müsbət tərəfə yön alacaq işlər görülmədi. Sağ olsun dövlət başçımız, bütün azərbaycanlılar Azərbaycan adından, xalqımız adından Ali Başkomandanımıza təşəkkürümüzü bildiririk. Hətta dəfələrlə dünya kürsülərindən belə söyləyirdi ki, biz sülh tərəfdarıyıq, amma qarşı tərəf Qarabağ probleminin sülh yolu ilə həll olunmasında razı olmasa, biz mütləq surətdə torpaqlarımızı müharibə yolu ilə özümüzə qaytaracaq. Elə belə də oldu. Yəni, dövlət başımızın qətiyyətli, iradəli, siyasi çıxışları, rəşadətli, müzəffər ordumuzun gücü, səyin nəticəsində Azərbaycan öz torpaqlarını özünə qaytardı. Yəni, öz müqəddəratını özü həll etmiş oldu. 44 günlük Qarabağ savaşında bir hərbçi kimi yaşanan hadisələri, yəni o təəssüratınızı eşitmək istəyərdim. Sizdən başlayaq, Elnarə xanım, buyurun. Əlbəttə ki, hər bir azərbaycanlı kimi çox düz buyurursunuz, Əkbər bəy. Bu son 30 ildə bizə çox haqsızlıqlar olundu dünya ictimaiyyəti tərəfindən və biz buna dözürdük. Dünya ictimaiyyəti buna susurdu, biz də buna səbirlə, təmkinlə dözürdük ki, yəni bunun bir məntiqi sonluğu olmalıdır. Amma bəlkə həm də heç kəs bilməsə, hamıdan yaxşı biz bilirik ki, bu 30 il ərzində biz yenə də həmən-həmən hər gün, az qala hər gün şəhid verirdik. Ateşkəs pozulurdu. Bəli, ateşkəs dəfələrlə pozulurdu. Dinc əhalilərdən, körpə uşaqlardan tutmuş mülkü şəxslər. Yəni ki, demək olar ki, biz bunu hər gün yaşayırdıq. Yəni, müharibənin o ağrısının, acısını biz hər gün yaşayırdıq və çox səbirsizlənirdik ki, yəni bunun həqiqətən də bir sonu olacaq, yoxsa yox. Və Qarabağ savaşı, ikinci Qarabağ savaşı hər kəs gördü ki, Qarabağa görə başlamadı. Az qala artıq Tovuza girmək istəyirdilər düşmənlərimiz. Nə bilim, Gəncəyə atılan raketlər, yəni imkanları olsa deyirdilər də. Yəni imkanları olsaydı, Bakıyacan gəlmək fikirlərində var idi, yəni planlarında var idi. Sağ olsun müzəffər ordumuz, yəni onların arzusunu ürəyində qoymadı, onların bütün o silah sursatını paradda göstərdi, çox sağ olsunlar.
Yəni, təbii ki, bunun bir məntiqi sonluğu olmalıydı. İlk növbədə mən ana kimi həyəcan keçirirdim. Çünki müharibədə iştirak edən bütün bacı və qardaşlarımız, xüsusilə qardaşlarımız, onlar hamısı bizim qardaşlarımızdır. Kiminsə atasıdır, kiminsə qardaşıdır, kiminsə oğludur. Biz bütün analar kimi, ilk növbədə şəhid anaları kimi, düzdür, onlar qədər yana bilməsək də, amma Allah şahid oldu ki, biz o 44 günü hər gün öldük, gündə 100 dəfə öldük, dirildik ana kimi. Və sonra da bir hərbiçi yoldaşı kimi, təbii ki, mənim də yoldaşım müharibədə idi və bəzən olurdu ki, əlaqə kəsilirdi, rabitə olmurdu, günlərlə zəng çatmırdı. Onda bu narahatlığın da, özü nəyə desən deyər. Elnarə xan, bu barədə danışacaq irəliyən dəqiqələrdə. Digər qonaqlarımızın da fikirlərini eşitməzdən əvvəl mən istəyirəm Qarabağ savaşında döyüşən və qazimiz bugünkü proqramımızdan təşrif buyurub Mahir Novruzovu alqışlarımızla dəvət edək. Mahir, xoş gəlmişsiniz. Alqışlayırıq sizi. Fəxrimizsiz, fəxarətimizsiz. Buyurun, əyləşin, zəhmət olmasa. Mahir, elə siz proqramımıza bu radələrdə təşrif buyurmuş ikən mən istəyirəm sizə eşidək. Döyüş yolundan söhbət açardınız. Salamlayın tamaşaçılarımızı da. Döyüş yolundan söhbət açın, zəhmət olmasa. Buyurun. Əvvəla, burada oturan yoldaşlarımızı salamlayıram. Sizi salamlayıram. Azərbaycan xalqını salamlayıram. Azərbaycan xalqını bu qələbə münasibəti ilə təbrik edirəm. Şəhid ailələrinin qarşısında baş əyirəm. Allah şəhidlərimizin hər birinə rəhmət eləsin. Amin. Qazilərimizə Allahdan şəfa diləyirəm. Döyüş yolunda xatirələr çoxdur. Orada iştirak eləmək, orada o hissləri, o anları yaşamaq hər bir Azərbaycanlı oğlunun arzusuydu. O cümlədən də bir hərbiçi kimi biz getdik, öz vəzifə borcumuzu yerinə yetirdik. Döyüşdə iştirak elədik, o hissləri, o anları da yaşadıq. Döyüş anı çox çətin bir andı. Döyüş anını yaşamaq üçün gərək o hissi yaşayasın. Deməli, biz döyüşdə olan üçün bizim komandirlərimiz də var idi. Bizim bölük komandirimiz var idi. Kapitan Həsənov Babək, ona da öz minnətdarımızı bildiririk, öz bölüyümüz adından Allahdan şəfa diləyirik, yaralandı. Amin, amin. Yastığınız olsun. Deməli, çox yaxşı idarəçilik qabiliyyəti var idi, döyüş səriştəsi çox yüksək səviyyədə idi. Biz döyüşdə atılanda düşmənin üstünə getdik, orada bir 300 metrə, 400 metrəli neytral bir ərazi var idi. Düşmən postları hamısı bərk edilmiş bir postlar idi. Hansı rayondan söhbət açırsınız? Biz Füzuli rayonundan. Füzuli rayonundan. Bəli, Yuxarı Abdurrahman kəndində biz döyüşə girdik ilk günü. Deməli, orada düşmən postlarını biz deyirdilər, biz inanmırdıq ki, yəni bu qədər düşmən postu bərk olmuş olar. Biz həqiqətən orada gördük, döyüş zamanı gördük ki, düşmən postları çox bərk edilmiş. 30 ildə onlar, demək olar ki, əminliklə işləyiblər orada, çalışıblar ki, yəni bu torpaqlar bizimdir. Xeyr, o torpaqlar sizin deyil. O torpaqlar bizimdir. Azərbaycanındır və Azərbaycanın da olacaq, axıra qədər. Biz ona imkan verə bilmərik. Yəni, heç bir türk oğlu, heç bir Azərbaycan evladı o qəbul edə bilməz. Mahir, ümumiyyətlə, səfərbərliyi elan olunan gündən oğullarımızın əks hücuma keçmək istəyi, o səfərbərliyi, vətənpərvərliyi hissləri bütün oğullarımızda, kiçikdən böyük hər kəsdə müşahidə olundu. Proqramımız irəlilədikcə mənim sizə başqa suallarım da olacaq. Gələn kimi nəfəsinizi dərmədən mən sualımı sizə ünvanladım, çünki səbirsizlənirdik ki, bugünkü proqramımıza təşrif buyurasınız. Anar, qısa olaraq sizi də, Vəsra xanım, sizi də eşidək. 44 günlük müharibədə təəssüratlarınız. Çox sağ olun, Əşbər bəy. Öncə sizə təşəkkür edirik. Bu gözəl verilişinizə dəvət etmişsiniz bizləri. Mən qələbəmiz münasibətinə bütün xalqımızı ürəkdən təbrik edirəm. Bütün dünya Azərbaycanlılarını təbrik edirəm. Bütün türk dünyasını təbrik edirəm. Bilirsiniz, Əşbər bəy, ümumiyyətlə haqq-ədalət gec-gec öz yerini tapır. Tapdı da. Mənfur düşmən öz cəzasını almalıydı, aldı da.
İlk önce biz Allah'ımıza çok şükür etmeliyiz. Allah Teala istemese heç bir iş hasıl ola bilmez, real ola bilmez. Allah Teala bu xalqı qalib görmək istedi. Bəli, bizə qalibiyyət yaraşır. Bəli, 44 günlük döyüşdə biz qalibiyyəti əldə etdik. Baxmayaraq ki, dəyərli qazimiz çox gözəl vurğuladı. Baxmayaraq düşmən 30 il ərzində güclü istehkamlar qurmuşdu, müdafiə xətləri qurmuşdu. Biz 44 gün ərzində düşmənin həm canlı qüvvəsini, həm də texnikasını darmadağın elədik. Öz layiqli cavablarını aldılar. Təbii ki, biz buna görə ilk öncə Ali Başkomandanımıza təşəkkür etməliyik. 44 gün ərzində bu qələbəni əldə etmək bizim Ali Başkomandanımızın siyasətinin gücüdür. Müzəffər ordumuza, rəşadətli, bəli, bəli. Böyük qələbədir. Baxmayaraq ki, 3-4 il ərzində düşmənlər bizim torpaqlarımızı işğal etmişlər və çox güclü istehkamlar qurmuşlar, müdafiə xətləri qurmuşlar, öz aləmlərində keçilməz qalalar qurmuşlar. Biz 44 gün ərzində bunu darmadağın etdik. Ali Başkomandanımıza təşəkkür edirik. Müzəffər rəşadətli ordumuzun hər bir əsgəri, hər bir zabitinə təşəkkür edirik. Şəhidlərimiz, düz vurğuladınız Əkbər bəy ki, onlar bir tarix yazdılar. Yeni bir Azərbaycan tarixi, yeni bir kitab və bu kitabın hər səhifəsini hər şəhid öz qanı ilə yazdı. Hər şəhid öz qanı ilə yeni bir kitab yazdı. Mən onların ruhu qarşısında, onların valideynləri qarşısında baş əyirəm. Biz vətənsevər millətik. Bəli. Bizim vətənpərvərliyimizi bütün dünya bilir. Ancaq Əkbər bəy, bundan sonra biz daha da məsuliyyət olmalıyıq. Vətəni sevməmək haqqımız yoxdur. Çünki orada hər daşında, hər qayasında, hər otunda, hər çiçəyində bir şəhidin ruhu pərvaz edir. Onların qanı ilə yorulub. Qazimizə də Allah Taala'dan şəfalar diləyirəm. Onun simasında bütün yaralı qazilərimizə Allah Taala'dan şəfalar diləyirəm. Və biz sənət adamları da... Buyurun, buyurun. Əslində çox gözəl danışırsınız. Mən sözünüzü kəsmək istəmirəm. Yəni, bu işin içindəsiz, hərbçisiz, əskərlərimizlə mütəmadi olaraq ünsiyyətdəsiz. Bəli, bəli. İrəliyən dəqiqələrdə mütləq fikirlərinizi eşitmək istəyəcəm, amma Elnarə xanımın ifasından sonra. Buyurun, başınız güllər üstə. Dinləyək sizi. Hamımız bu yolda gösterek güler, diyen her bir...
Vətən mənim bu günüm, sabahki toy düyünüm, haqqım var ki öyünüm, Azərbaycan deyəndə, ürəklərdə döyünüm, Azərbaycan deyəndə. Bugün kiçikdən böyüyə hər bir kəsin dilində Azərbaycan kəlməsidir və Azərbaycana nə dərəcədə bağlı olduğumuzu əməllərimizlə də sübuta yetiririk. Vəzifəmizdən, peşəmizdən, sənətimizdən asılı olmayaraq. Proqramımızın birinci hissəsində qonaqlarımızı dinlədik, amma Vəsilə xanım vaxt etibarilə sizə növbə çatmadı. Bir daha sizi salamlayıram tamaşaçılarımız adından və sizi eşidək, dinləyək. Buyurun. Əlbəttə ki, Əkbər bəy, biz də bugün ailəmiz, yaxınlarımız, biz Azərbaycanlı qızı olaraq, öz adımdan bir Qarabağlı qızı olaraq çox sevinirəm. Çox sevincimizin həddi hüdudu yoxdur. Yəni, təşəkkürümü bildirəm bütün əziyyət çəkənlərə, zəhməti olan bütün ordumuza, ailə baş komandanımıza, yəni, hər kəsə, şəhidlərimizə, Allah ailələrinə səbir diləyirəm, rəhmət eləsin şəhidlərimizə. İnşallah, yaxşı günlər bizi gözləyir qarşıda. Qarabağımıza qayıdarıq, hər şey çox gözəl, hər şey yüksək səviyyədə olacaq inşallah. İnşallah. Təbrik edirəm. Əsas təbriklər. Başqa, yəni... Biz hələ ki, o torpaqları fragmentlərdən görürük, kadrlardan görürük. Bəli, bəli. Ürəyimiz oradadır. İnşallah qismət olacaq. Biz də o torpaqlara gedəcəyik və dövlət başımızın dediyi kimi quruculuq işləri aparılacaq və bildiyiniz kimi Azər Enerji və İtaliyanın ən məşhur şirkəti ilə artıq saziş bağlanılıb. Yarım stansiyalar tikiləcək və bildiyiniz kimi artıq Azərbaycan televiziyası Şuşada yayımlanır. Artıq Azər Enerji Şuşanı işıqlandırılıb və o işıqlı gələcək bundan sonra da bizi gözləyir. İnşallah ifanızı dinləyək içindək. Buyurun. Çıxal, burada gəl ilk baharı Sevgilim seyrə çıxal, burada gəl ilk baharı Gün açır qəlbimizin ən şirin arzuları Gün açır qəlbimizin ən şirin arzuları Anadır arzularım hər zaman Qarabağ Danışan dil dodağım tar kaman Qarabağ Qarabağ can Qarabağ ana yurdu Qarabağ, ana yurdum Qarabağ, ay Qarabağ
Teşekkür ederim. Çok sağ olun Vesla xanım, ifanız için bu mahnının sətirlerinde, ümumiyyətlə Qarabağ mövzusunda yazılan mahnıların sətirlerinde bütün fikirleri özünü sübuta yetirdi. Mahir, yani bu heç kəsdən gizlin deyil ki, hamımız bilirik ki, savaş zamanında her bir Azərbaycanlının ürəyi, fikri, zikri əskərlərimizin yanındaydı. Dualarımız sizinləydi. Mən şəxsən evdə özümə yer tapa bilmirdim ki, mən bu dəqiqə neyniyə bilərəm ki, əlimdən nə gələ bilər ki, bir xeyrim dəysin. Yalnız dualarla, yalnız dualarımızla sizə köməyimiz çatdığının fərqinə vara bilirdik. Mən bilirsiniz neyi soruşmaq istəyirəm sizdən Mahir. Əks hücuma keçəndə, təbii ki, məram, istək, məqsəd odur ki, düşməni məhv edəsiz. Amma eyni cümlədən də arxada sizi gözləyən doğmalarınız, əzizləriniz, yolunuzu gözləyənlər. Bu hisslərin qarışıq düşməsi, o məqamda nələr yaşayırdınız, nələr keçirdirdiniz? Mən demək olar ki, evə deməmişdim, evdən heç kimi xəbər yox idi. Ailəmizdən heç kimi xəbər yox idi. Ki siz əks hücuma keçirsiniz. Bəli, bəli, evdən bizim ailəmizdən heç kimi xəbər yox idi. Biz döyüşə girdik, çıxdıq. Döyüşdən çıxandan sonra xəbər tutdular ki, mən öz əmim oğlu var, ona demişdim ki, mən evə deyə bilmirəm. Mən necə deyim ki, mən döyüşə atılıram. O döyüş səhnəsi elə bir səhnədir ki, oradan sağ qayıtma şansın sıfıra düşür. Bir şey ki, orada düşmən üzərinə atdıysan, atılan munamet mərmiləri, güllələri və falan. Yəni orada ona görə, nəinki mən, mənim sayımda, mənim döyüş yoldaşlarımda çox adam deməmişdi. Evlərinə, ailələrinə heç kimi xəbər yox idi. Ona görə, həm də biz orada keçən döyücünün düşmən üstünə atılanda telefonlarımızı biz təhvil vermişdik ki, indi həyatda da ola bilər, döyüşdür, hər şey ola bilər döyüşdə. Əsrdə düşə bilərsən, şəhid də ola bilərsən, indi düzdür, Allah şəhidlərimizə rəhmət eləsin, yararlarımıza can sağlığı versin. Yararlarımıza da Allahdan şəfa dilərim qazilərimizə. Ona görə biz telefon çox sünnik vermirdik orada. Sırf fikrimiz, düşüncəmiz, amamız, ideyamız düşməni məhv eləmək idi. Düşmən üstünə atılanda orada demək olar ki, heç nə hiss eləmirsən. Ailə düşünmüsən, ata-ana fikirləşmirsən. Yəni, tamamilə fikrin, düşüncən itir. Özünü hiss eləmirsən belə. Ancaq fikrində, düşüncəndə o olur ki, mən irəli gedim, düşməni məhv eləyim. Deməli, düşmən səngərini atdım, mən sənə bu kəndi götürürüm, o kəndi alıq. Yəni, bax belə. Mahir, siz danışdıqca o səhnələr adamın gözünün qarşısında canlanır və əlindən, ayağından, gözündən olan oğullarımız var və hər dəfə də onları danışdırıb dindirəndə deyirlər ki, biz peşman deyilik, zərrə qədər də peşman deyilik, heyfsilənmirik, can sağlığı arzulayırıq və biz... Bilər gedib, gediblər ona, bilərəkdən gediblər. Bəli, o yəni ölümü gözlərinə alıblar. Birazdan yenə dinləyəcəyik sizi. Anar, sizi eşidək, ifanızı dinləyək və bilirik ki, 20 illik səhnə fəaliyyətinizin 10 ili məhz hərbiçi olaraq hərbi orkestrdə ifa etdiyiniz illərə düşür. Bəli, çox qürur verici haldır mənim üçün. Böyük bir şərəfdir. İlk öncə bu formanı daşımaq. Həm şərəfdir, həm məsuliyyətdir. Və əskərlərimizin qarşısında çıxış etmək bir sənətçi olaraq bundan şərəfli bir iş ola bilməz və təsəvvür edin, hər səhər devlətimizin rəmzlərindən biri olan Azərbaycan devlətimizin himnini oxumaq onlarla, Üzeyir Hacıbəyov bəstəsi, Əhməd Cavadın sözləri bizim himnimiz doğrudan da çox gözəldir. Və indi ifa edəcəyiniz mahnı özünüzü məhsusdur. İndi ifa edəcəyiniz mahnımız Azərbaycan bayrağı bəstəsi özümə aiddir. Səslənsin. İnşallah. Buyurun. Vəsb etməyə yetər qüdrətim yetər Olduzunu, ayını göydə mələklər öpər Hər rəngində ya qazi, ya şəhid bir mən bitər Sənə istiqlalımın əbədiyyət sancağı Azərbaycan bayrağım Cəngidə cövlan yerim
Cevlanda can yerim sen, barışta gül çelengim, savaşta kan yerim sen. Sen benim an yerim sen, benim iman yerim sen. Dalgalı engellerin yelpiklenen bayrağı, Azerbaycan bayrağı. Yağının hilesi köyden kelekten geçer. Sen sancılan ucalık min min yürekten geçer. Dağlar yerinden oynar, taşlar elekten geçer. Köylerin nur yağmuru, yerlerin göy kurşanı. Azerbaycan bayrağı, Azerbaycan bayrağı. Besbetmeye yeter güdretim yeter. Oldusunu ayını köyde melekler öper. Her renginde ya gazı ya şehir birmen biter. Seni istiklalımın ebediyet sancağı Azerbaycan bayrağı. Cengide cövlan yerim, cövlanda can yerim sen. Barışta gül çelengim, savaşta kan yerim sen. Sen benim an yerim sen, benim iman yerim sen. Dalgalı lengerlerin yelpiklenen bayrağı, Azerbaycan bayrağı. Tac olan hilal daim ucalasan savaş gününde. Esker silahıyla seni tel görür. Yalnız zafer çalmış şehit önünde. Seni alkış için eğlen görün. Yağının hilesi köyden kelekten geçer. Sen sancılan ucalık min min yürekten geçer. Dağlar yerinden oynar, taşlar elekten geçer. Göylerin nur yağmuru, yerlerin göy kurşanı. Azerbaycan bayrağı, Azerbaycan bayrağı, Azerbaycan bayrağı. ATV telekanalında günden güne programı devam edir. Sponsorumuz hakkında size məlumat vereceğim. Programımızın sponsoru Berga çaylarıdır. Bergamot ətirli Berga çayı gözəl dadı və zərif ətriyle sizə gümrahlıq bəxş edir. Berga çayını içərkən siz gözəl daddan həzz almaqla bərabər həm də xoş əhval ruhiyyəyə sahib olacaqsınız. Berga markasının həmçinin yeni English Breakfast və jasminli yaşlı çay çeşitləri də var.
Birga English Breakfast, gözəl dədə Malik, əsrarəngiz bir çaydım. Birga jasminli yaşıl çay, yasemen çiçeklerinin gənc gönçələri, zərif yaşıl çay yarpaqları ilə birləşərək gün ərzində sizə rahatlıq bəxş edəcək. Bir fincan birga çayından içərək günün bütün stres və yorğunluğunu aradan qaldırmış olacaqsınız. Elə sizin adınızdan da sponsorumuz olan Birga çaylarına xüsusi təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Əziz qonaqlarım, deyirəm 2020-ci il bizim üçün, Azərbaycan xalqı üçün çox düşərli oldu. Əgər dünya ölkələrini Azərbaycanla müqayisə etsək, biz gülər üzlüyünlə, mehribanlıqla sağolaşırıq, vidalaşırıq 2020-ci ilinlə. Yox, necə fikirləşirsiniz? Elnare xanım. 2020 girəndən elə hamımız 2020-ni qarğışdırırıq deyirik ki, sən niyə belə gəldin, niyə belə bəli, ağır bəli. İl oldun. Pandemiya ilə bağlı təbii ki, bütün dünyada, tək Azərbaycanda deyil. Çox streslər yaşadıq və çox niyarançılıqlar çəkdik. Amma heç kəs bilə bilməzdi ki, 2020-nin axırı bizim üçün belə sürpriz kimi çıxacaq doğrudan da. Yatıb yuxuma gətirə bilməzdim. Şərli olacaq, yatıb yuxuma gətirə bilməzdim ki, yəni biz bu qələbəni belə əldə eləyəcək böyük qələbədir, həqiqətən böyük qələbədir. Yəni 44 günlük savaş öz yerində, amma artıq savaşın sonlarına yaxın 3 böyük rayonun bir güllə atmadan belə geri qayıtması və ümumiyyətlə düzgün strategiya və s. Yəni mən indi bunun hamısını demək düşməz. Burada bir hal-hazırda bir qəhrəman var. O danışmalıdır bunun hamısını. Amma biz heç birimiz bunu gözləmirdik. Yəni doğrudan gözləmirdik. Yəni səbirsizliklə gözləyirdik o günü ki, gəlsin o gün artıq biz torpaqlarımızı alaq. Təbii ki, müharibə istəmirdik. Təbii ki, biz sülh tərəfdarıydıq. Amma bir yerə qədər də, nə qədər səbir eləmək olar? 30 il mənə gəlir ki, böyük bir zamandır səbir eləmək üçün. Kifayət qədər biz səbirimizi bastıq və nəhayət ki, qələbə bizimdir, nəhayət. Və 2020-ci il daha nələrlə yadda qaldı? Hansı hadisələr yaşandı? İndi biz sujet vasitəsilə tamaşaçılarımıza da təlqin etmiş olacaq. Buyurun, baxın. Təqvimdə daha bir ili geridə qoyuruq. 2020-ci il yaddaşımıza həm kədərli, həm də sevincli günlər ilə həkk olundu. İlin əvvəlindən vüsat alan qlobal COVID-19 pandemiyası sonradan demək olar ki, həyatımızın gündəminə çevrildi. 2020-ci il insanlara daha mübariz, dözümlü, əzimkar olmağı öyrətdi. Anladıq ki, hər şeydən əvvəl sağlamlığımızın keşiyində durmalı, səhhətimizə qarşı diqqətli olmalıyıq. COVID-19 virusu səbəbindən dünyada tətbiq olunmuş karantin rejimi insanları ictimai yerlərdən uzaq durmağa, günümüzün əksər hissəsini ev şəraitində keçirməyə sövq etdi. Beləliklə, dünyanın gündəmi pandemiya oldu. Yeni il tarixə həm də zəfər ili kimi düşəcək. Artıq Qarabağla bağlı qurduğumuz cümlələrin heç biri kaş ki ilə başlamayacaq. Məhz 2020-ci ildə illərdir həsrətində olduğumuz doğma torpaqlarımızı vətənimizin igid övladlarının döyüş meydanında göstərdiyi şücayət, mərdlik, qorxmazlıq sayəsində geri qaytardıq. Artıq Qarabağa getmək, o diyarları gəzmək bizim üçün xəyal, əl çatmaz arzu deyil. 2020-ci ildə təqvimə qırmızı hərflərlə yazılan bir gün əlavə olundu. 10 noyabr, Azərbaycanın zəfər günü. Xocavənd, Xocalı, Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Cəbrayıl, Qubadlı, Füzuli, Zəngilanın işğal tarixləri qan yaddaşımızdan həmişəlik silinərək zəfər günü ilə əvəz olundu. Yeni bir tarix yazıldı. Çünki əzəldən bu torpaqlar bizim idi və bizim də oldu. 2020-ci ili Azərbaycan üçün qələbə ili adlandırmaq olar. Unutmamalıyıq ki, bu sevinci bizə bəxş edən, məhz vətən yolunda canını fəda edən 2802 şəhidimiz, minlərlə qazimiz var. 2021-ci ildə Qarabağda keçirəcəyimiz hər bir gün üçün məhz vətənin qəhrəman övladlarına borcluyuq. Sujeti hazırladığına görə əməkdaşımız Rəşadəyə də sonsuz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk və yaşanan hadisələr əbədi olaraq bizim qan yaddaşımıza yazıldı və özümüzdən sonra gələn nəsillərə də yaşanan hadisələri danışmalı, aşılamalı və onlara ötürülməliyik. Əgər bugünkü gündə bizim salistlərimiz proqramımızda da iştirak edirlərsə, mən istəyirəm
hərb və vətənpərvərliyi mövzusunda olan mahnıları yada salaq. Çünki o mahnılar, o musiqilər necə böyük təsir gücünə malik olduğunun fərqinə vardıq. Və elə mahnılar var ki, vətənpərvərliyi mövzusunda biz o mahnıların sədası altında böyüdük, boya başa çatdıq. İstəyirəm bir balaca yaddaşımızı varaqlayaq, hansı mahnıları sadalaya bilərik. Bax, elə birini mən deyim, Azərbaycan əskəriyik bu ada qurban. Başımızın üstündədir üç rəngli bayraq, əvvəlimiz, axırımız bu qara torpaq. Bir düşmənə, mən başqa bəndinə. Kinə duraq. Azərbaycan əskəriyik bu ada qurban, bu ada qurban, hey bu ada qurban. Azərbaycan əskəriyik bu ada qurban. Anar, Vəslə buyurun, siz də o mahnılardan yada salın. Sıravi Əhməd, bax belə oğlandır Sıravi Əhməd. Ümumilikdə çox vətənpərvərimiz var. Azərbaycan, hay ver mənə. Can demişəm torpağına, can demişəm suyuna mərcan, mərcan demişəm suyuna mərcan, mərcan demişəm canını qurban, qurban demişəm canını qurban, qurban demişəm. Ay gözüm canım, hey Azərbaycanım, ay gözüm canım, hey hey Azərbaycanım. Can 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 Azərbaycan, can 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 Azərbaycan. Hay ver mənə cənab leytenant, möhkəm dayan igid əskər. Bəli, bəli, salamlayırıq Şəmistan müəllimdən. Rasim Müzəffərli bəstələridir əslində onlar, amma Şəmistan Əlizamanlı repertuarıdır. Və o vaxtlar da hamımızın, dillərimizin əzbəridir. Xüsusilə bu dönəmdə o ki, radiolarda, televiziyalarda yayımlanırdı. Hərbi vətənpərvərlik ruhunda mahnılar. İnandırım sizi, necə bizim, mən yəni özümdən danışıram, inanıram ki, hamı da elədir. Necə yax kimi yayılırdı ürəyimizə. Elə bir ki, belə o deri ruhun qidası da. Həmən anda ki, biz ki, o hissləri yaşayırdıq, hamımızın ürəyimiz təbii ki, müharibədə olmasaq da belə, ürəyimiz oradaydı. Yəni, bəli, bəli. O mahnılarda biz təskinlik tapırdıq. Yəni. Elə sözünüzə qüvvət, Vəslə xanım, anar, istəyirəm müdaxilə eləyəsiniz söhbətimizə. Necə fikirləşirsiniz? Bu mahnılar 30 il ərzində qələbəyə doğru addımlamağımıza bir zəmin yaratdı mı? Bilirsiniz, Əşbər bəy, ümumilikdə bizim yaş həddimiz elə bir dövrə təsadüf edir ki, biz həm 20 yanvar faciəsini görmüşük, həm Xocalı soyqırımını xatırlayırıq və bu 30 il müddətində bizim bu uşaqlıq yaddaşımıza bu istirablar, bu acılar həkk olub. Və bizim qardaşımız Qazimiz də qeyd etdiyi kimi, bizim döyüşçülər niyə belə döyüşdü? Sanki içimizdə qisas hissi var idi. Onlarda bir qisas intiqam hissi var idi. Şəhidlərimizin intiqamı, onların qanı yerdə qalmadı. Və təbii ki, vətənpərvərlik mahnılarımız sadalamaq çoxdur onlar. Yəni, saysız hesabsızdır vətənpərvərlik mahnılarımız. Və 27 sentyabrda da bildiyimiz kimi bizim sənət adamları da sakit durmadı. Onlar da baxmayaraq ki, bizim qardaşlarımız ön cəbhədə vuruşdular. Və sənət adamları da öz öhdəsində düşən işləri, müğənnilər vətənpərvər mahnılar oxudular. Bəstəkarlar bəstələdi, şairlərimiz gözəl sözlər yazdı. Elə mən özüm də bir bu oxuduğum öncə Azərbaycan bayrağı bizim gözəl şairimiz Ramiz Qusarçaylı, Ramiz müəllimi burdan salamlayıram. Can sağlığı arz edirəm. Səhərində biraz narahatçılıq var idi. Gözəl şairimizə can sağlığı arz edirəm. Ramiz Qusarçaylının sözünə mən Azərbaycan bayrağı bəstələdim və Vətən marşı bəstələdim. Gözəl şairimiz Bəxtiyar Vahabzadənin sözlərinə və orada üçüncü misra əlavə etdim. Əkbər bəy, inandırım sizi, marşı bəstələyəndə sanki ürəyimdə bir his var idi ki, bu səfər biz qalib gələcəyik. Orada bir misra var, düzdür, İbrahim Mübariz İbrahimovun, milli qəhrəmanımız Fərid Əhmədovun adlarını hallandıran və orada bir misra var, vətənə fəda olsun həm canımız qanımız, Qarabağda dalğalanacaq üç rəngli bayrağımız. Bunu mən yazanda 10 sentyabr idi və 27 sentyabr mənfur düşmənin təxribatına cavab olaraq əks hücum başladı vətən. Müharibəmiz başladı və biz qalib gəldik. Çox olacaq. İnşallah bundan sonra təbii ki, sizin suala cavab olaraq 30 il ərzində yazılan mahnılar, bəstələr böyük təsir etdi. Əlbəttə. Bəli. Ən əsas da, buyurun Elina xanım. Qədimdə hələ biz düşmən üzərinə gedəndə ozanlarla getmişik, əlimizdə qopuz getmişik. Bəli, yəni bu elə belə deyil. Yəni musiqi yerində təbii ki, öz yerində. Həm də o qisas hissi, o ki, bizim gözümüzlə görmüşük bunları. İndi şəhid olan qardaşlarımızın əksəriyyəti bunları görüblər. O 20 yanvar faciəsini, Xocalı soyqırımını sanki bir düşmənin üzərinə atlandığı bir qisas hissi var idi.
Ona görə bax biz 44 gün ərzində belə əzmlə bu döyüşü qalib gəldi. Bütün dünya bizim döyüşdən danışır, Ali Başkomandanımızın siyasətinin gücündən danışır, ordumuzda əskərlərimizin o rəşadətindən danışır. Danışacaqlar da inşallah. Danışmağı oyadır, qoyublar qabaqlarına, öyrənirlər. Bəli, amma onların hərbi, ali hərbi məktəblərində təlimlər keçirilir. Elnarə xanım, Əkbər bəy, mən sizə inandırım sizi, mən elə gəlir ki, onlar danışa bilər. Ancaq bizim əskərlərimiz kimi heç vaxt tətbiq edə bilməzlər orada. Çünki biz o günləri, o acıları çəkmişik. Mənəvi haqqımız var idi. Biz onu hiss edirik. Biz öz torpaqlarımızda. Bəli, biz öz torpağımızda vuruşmuşuq və biz öz şəhidlərimizin qanını qoymamışıq yerdə qalsın. Bizim öz qisasımızı almışıq. Bəli. Vəsla xanım, kənarda qalmadınız bu musiqilərlə bağlı? Yox, mən də ifa etmişdim Zəfər Ait mahnını çox ürəklə, doğrudan da inanaraq. Çünki mənim uşaqlığım Qarabağda keçib. O anı yaşamışam, o çətinlikləri. Danışın da, biraz. Hə, o çətinlikləri yaşamışam. 4-cü sinif toxuyəndə biz oradan, demək olar ki, məcburi köçkün düşdük. Yəni, sabaha kimi paltarda otururduq ki, indi bu dəqiqə gələrlər, heç olmasa. Demək olar, inansı ki, hər gün biz gedirdik qonşu kəndə. Təzdən atışma diyanarda biz təzdən qayıdırdıq. Yəni, deyirdim ki, ay Allah, nə olar, heç olmasa bir gün atmasınlar, yatım. Siz rayonun adını çəkindən? Mən Füzuli rayonu, Göküşatlı kəndində, bəli, oradan danışıram. Elə biz o istiqamətdə döyüşmüşüm. Hə, mənim əmim oğlu da, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim əmim oğlu da, yəni Füzuli Cəbrail bölgəsində gedən savaşda, yəni şəhid oldu. Mən bütün şəhidlərimizə, yəni əllərindən öpürəm, analarının, atalarının, valideynlərinin səbir arzulayıram. Həqiqətən də, yəni bu mənim üçün çox sevinçli bir şey oldu. Çünki biz yaralıyıq da, biz o anı çox çətin, uşaqlıqda o mənim üçün gözəllikləri görmüşəm, çətinliklər görmüşük, yəni məcburi köçkün həyatı yaşamışıq. Hamısı, yəni bizə həqiqətən də təsir eləmişdik. Bugün günə şükür ki, biz qalib gəldik, hər şey yoluna düşdük. Ümumiyyətlə, tarixi nəzər salanda Azərbaycanın başına olmazın o faciələr, məşəqqətlər, müsibətlər gəlib, hamısı keçmişdə qalsın, Azərbaycanımızı yalnız qalib günlər gözləsin. Ana, ifanızı eşidək. Buyurun, dinləyirik sizi. İndi Azərbaycanın güclü ordusu var. Bizim ordumuz İstənilən vaxtda Azərbaycanın torpaqlarının azad etməsinə qadirdir.
yaşı tamam olan Azad Azərbaycan televiziyasında gündən günə proqramı davam edir. Əziz tamaşaçılar, növbəti qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Müdafiə Nazirliyi Həzi Aslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin salistləri Gizirlər Ağabala Abdullayev və Vüsal Ağayev proqramımızın qonaqlarıdırlar. Xoş gəlib, səfa gətirmişsiniz. Sizi də salamlayıram. Və qalibiyyətimizlə, qələbəmizlə bağlı bilirəm ki, sizin də deyəcəkləriniz var. Tamaşaçılarımızı salamlayın və sizin də fikirlərinizi eşidək. Buyurun, Ağabala. Çox sağ olun, Əkbər müəllim. Mən də tamaşaçılarımızı salamlayıram. Və istərdim ki, ilk növbədə bütün şəhid ailələrinin qarşısında baş əyirəm. Allah qazilərimizə can sağlığı versin, ordumuzu qorusun. Zəhfər Ali Baş Komandamızı qorusun. Bu qədər. Buyurun. Sağ ol. Əkbər müəllim, çox sağ olun. Dəvətiniz üçün, söz verdiyiniz üçün mən də ilk növbədə bütün xalqımızı, millətimizi salamlayıram. Və bu zəfər qələbə xəbərini bizə yaşadan Azərbaycan əsgərini salamlayıram. Qarabağda hal-hazırda olan gözəl Qarabağımızda Azərbaycan əsgərlərini, ordumuzu salamlayıram. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, şəhid analarının qarşısında baş əyirəm və qazilərimizə, canları, qanları bahasına döyüşən qazilərimizə Allah can sağlığı versin. Allah ordumuzu qorusun, biz də sevinirik. Bu gözəl xəbərləri eşitdik. İnşallah tezliklə o gözəl Şuşamızda, Qarabağımızda qələbə konsertlərimizi verək, inşallah. İnşallah. Biriniz Füzulidənsiz, biriniz Şuşadan. O torpaqlarımız işğaldan azad olunanda hansı hissləri keçirirdiniz? Hardaydınız? Bax, o məqamları danışın, təəssüratınızı bölüşün. Valla, elə hisslər var ki, onlar sözlə ifadə eləmək çox çətindir, həqiqətən. Çünki az bir müddət deyil, yəni 27 il işğalda olmuş bir, belə deyək, bölgənin sakini üçün həqiqətən çox çətindir. Gərək o anları yaşayasın. Çünki 1-ci Qarabağ savaşı başlayanda mənim təxminən 13-14 yaşım var idi. Yəni, o anları canlı şahidi olmuşam, həqiqətən, yəni, çox çətinliklə. Amma şükürlər olsun bu günümüzə, mən o xəbəri eşidəndə, yəni, bayaq ki, sözümü təkrar edirəm, sözlə ifadə eləmək olmur. Elə bilirsən ki, həyat bir anlıq diyanır insan üçün. Yəni, sevinç... Sevincin həddi olur, həqiqətən, həqiqətən. Şükür bu günümüzə, min şükür. Çox şükürlər olsun. Əkbər müəllim, özür istəyirəm. Mən də Şuşalı olaraq özüm düzdür, Şuşanı görməmişəm. Amma ki, mənim orada ata-baba yurdum var. Mən də çox sevindim. Ali Baş Komandamız bu xəbəri bizə çatdırdı. O hisslər, yəni, Ağabala demiş, yəni, o hissləri demək mümkün deyil də. Yəni, o sevinç gözyaşları, həyəcan, ancaq sevinç həyəcanı. Valla, o hisslər başqa bir hisslərdir. İnşallah tezliklə də Şuşama qayıdacam. İnşallah. İnşallah, Allahın köməkliyinə. İnşallah. Mahir, bu 2-ci Qarabağ savaşında bir çox dastanlar yazılacaq, dilə gələcək, kitablar, şeirlər, mahnılar günümüzü təbii ki, əhatəyə alacaq. Amma mən bilirəm ki, elə oğullarımız da var idi ki, onlar əks hücuma keçəndə nəinki özlərini, hətta öz... Dostlarını da, döyüş dostlarını da fikirləşirdilər və öz döyüş dostlarına görə sinələrini qabağa verib o gülləyə də tuş gələn məqamlar oldu. Şəhid oldular. Şəxsən sizin özünüzün şahidi olduğu belə məqamlar olub? Bəli, görməm. Mikrofonda danışınız, varınızda. Buyurun. Bəli, biz düşmə səngərində olan vaxtı, deməli, orada bizim döyüş yoldaşlarımız da var idi. Mənim yanımda... Biz düşmə səngərində sığınacaq deyilən bir yerlər var idi. Hansı ki, o düşmən təxəyyülü, çox güclü təxəyyülüydü. Onlar o fikirləşirdilər ki, onların səngəri çox güclü bir səngərdir. Yarılmaz bir qaladır, dağılmaz, uçulmaz bir yerdir. Amma biz onu dağıtdıq, onu məhv elədik. Deməli, onların səngərində, düşmə səngərində sığınacaqlar var idi. Hansı ki, üzr istəyir müfadəmə görə it yuvası deyilən bir yer. Bir balaca bir yerlər idi, bir insan sığışacaq qədər yerlər idi. Biz orada yerləşmişdik, münamiyyot atəşinə altında qaldıq. Həmin vaxtı yanımıza münamiyyot mərmizi düşdü, demək olar ki, düz qarşıma düşdü. Qismatdan məni tutmadı, biraz əlim qəlpə yarası aldım, kontuziya aldım. Yanımda döyüş yoldaşım yaralandı. Mən fikirləşdim, bir anlıq özüm yaddan çıxdım. Fikirləşdim ki, o yaralıdır.
Mən onu çıxartmalıyım. İsteyir bura 10 dənə mərmi düşsün, istəyir nə olur olsun, mən onu çıxartmalıyım. Çıxartdım onu. Orada yaralı vəziyyətdə çıxartdım. Demək ikimizin yanımıza düşmüşdü. Onu çıxartdım. İkinci dəfə deməli bir başqa bir sığınacaq var idi. Onların yataqxanası idi, düşmən yataqxanası. Kazarma deyirik biz ona. Ora çatmışdım. Elə bil bir 5 saniyə, 10 saniyə arası məsafə oldu. Orada başqa mərmilərdən atdılar yenə. Deməli 2000 amet mərmisi atdılar. 1 qırat mərmisi atdılar. Orada üçü şəhid oldular yanımda. Şəhidlərimiz oldu. Allah rəhmət eləsin deyirəm. Onda deməli mənim fikrimdə düşündüyümdə ancaq oydu ki, o yaralını imini yapışmışam, onu çıxartmalıyam oradan. Yəni istəmirdim ki, o orada qalsın. Orada Münamiyyət mərmisi buranda şəhidlərimiz oldu. Deməli həm şəhidlərimizdən Abdullayev Talih var idi. Allah rəhmət eləsin deyirəm. Qasım Oruç var idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Pənov Elmətdin var idi yanımızda. Şəhidlərimizdən Allah rəhmət eləsin. Yəni şəhidlərimiz oldu. Adını çəkməklə, yəni valla sahaya hesaba gələsi də deyil. Hamısının qarşısında baş əyirəm. Atalarına, analarına Allah səbr versin deyirəm. Ruhları şad olsun. Deməli həmin döyüş yoldaşımı çıxartdım. Ayağına böyük bir qəlpə girmişdi. Özü hiss eləmədi. Mən onu hətta orada özüm yaralı vəziyyətdə onun qəlpəsini özüm çıxartmaq istəyirəm. Ayağını sarmışam ki, qan aparmasın bunu. Çıxartdıq oradan. Sonra yenə qayıtdıq. Yenə qayıdanda bizim komandir, deməli komanda verdi ki, hamı sığınacaqlarda bir yerdə sığınsın. Bu mərmidən biz canımızı qurtaraq. Sonra ikinci dəfə bir də döyüş atlaq. Onsuz da belə şəhidimiz var. Biz həmin vaxtı sığındıq. Yenə də onlar bizim yerimizi bildilər. Onların postlarında hamısında kamera var idi. Deməli kameraları onların günəş bataryasında işləyirdi. Yerdə hərəkət edən bir canlı qüvvə hansısa bir varsa da, nəsə canlı, canlı istiliyor olan bir şey, həmin onu ateş açırdı. Deməli, həmin kameraları onların birbaşa silaha bağlı bir vəziyyətdə idi. Günəş bataryasına qoşulub bir vəziyyətdə idi. Onlar o qədər gücləndirilmişdi oranı. Amma o gücün qabağında bizim müzəffər ordumuzun, Cənab Ali Başkomandanımızın yaratdığı bu müzəffər ordunun qarşısında onlar çox aciz bir duruma düşdülər. Yəni biz istədiyimizi əldə elədik, qələbəmizi əldə elədik. Düzdür, şəhidlərimiz oldu, yaralarımız oldu. Amma ona baxmayaraq istədiklərimizə nail olduq. Mənfur düşmanın torpağımızdan axıra qədər də qovduq. Təbii ki, bu illər ərzində, 30 il ərzində onların təşkilatlanması, döyüşə hazırlanması, hazır olmaları, qurulan nəhəng istehkamlar, dediyiniz kimi, onları dəf etmək çox çətin idi. Amma sağ olsun rəşadətli müzəffər ordumuz. Ki, düşmənə qalib gəldi. Əziz tamaşaçılar, şəhidlərimizi xatırladıq, yada saldıq və bilirsiniz ki, hər dəfə proqramımızda şəhidlərimizlə bağlı sujetlər təqdim olunur. İndi hal-hazırda növbəti sujeti sizə təqdim edirik. Şəhid mayor Paşayev Elsevər Vagif oğlu, vətən torpağının qəhrəman igid övladı. Bu ad hər zaman qəlbimizin ən dərin, niskilli yerində kök salacaq. O, buradan evdən saat, səhər saat 4-də çıxıbdır. Hələ 4-də çıxanda ayaq qapısının paltarını, sumkasını götürüb gezəndə qayıdıb geri. Uşaqları 2 dənə qızı var, qızlar yatmışmış. Dizləri üstündə yeriyib, qızların üzündən öpüb, deyib mən getdim, mən döyüşə gedirəm. Bilmirdim getdim, ancaq biləndən sonra da daim uğurlar arzuladım, dedim sən gözləyirik burada. Bir arzusu var idi həmişə. O buradan gedəndə dedi ki, bayrağı var. Özündən aparmışdı ki, bəs mən gələndə öz bayrağımla qələbə paradında zəfərlə gələcəm. Amma arzusuna çatmadı. Ancaq çox sevinirəm ki, torpaqlarımız işğaldan azad oldu. Elə bir qardaşı təkcə biz itirməmişik. Bütün hamının, elin, obanın Elsevər oğlu idi. Elə bir adından da görünürdü ki, el sevər, həqiqətən də elini sevirdi. Ancaq bugün biz hiss elədik ki, el də onu nə qədər sevirmiş, eli, obası. Vətənpərvər ruhda böyüyən el sevər hər zaman biliyi, dünya görüşü, mərdliyi, çalışqanlığı ilə fərqlənib. İndi yaxınlarının ən böyük təsəllisi el sevərlə bağlı yaddaşlardan heç vaxt silinməyəcək xoş xatirələrdir. Mən bu yaxınlarda onun bir döyüş yoldaşı, onunla bərabər yaralanı gördüm. Deyir, əmi, deyir. Özün həmişə qabağa atırdı, bizi qoymurdu. Onlar saldatlar deyir, özü qabaqda gedirdi.
Əsəvər işinə qarşı çox ciddi, xasiyyəti də çox ciddi bir insan idi. Nə qədər işində ciddi idisə, uşaqları ilə ancaq tam başqa cürə. Sanki Əsəvər evə girəndə, uşaqların görəndə hər şey, bir dənə deyirdi ki, bütün uşaqları görən kimi bütün yorğunluğum hər şey keçir. Həmcə deyirdi ki, uşaqlarına ki, sizin həkim olmağınızı istəyirəm ki, mən qocalanda məni müalicə edin. Atam bizi vətənpərvər ruhda böyütmüşdü. Əsəvər də atam arzusu idi ki, balacaqdan Əsəvər hərbiçi olsun. Əsəvər bizə məsləhət verirdi. Elə bir ki, böyük o idi. Ən kiçik bir evimizdə olan, özümüzün əhvalımızda olan kiçik bir detalı belə o dəqiqə hiss eləyirdi ki, nəsə olub. Əsəvərin çox şeir qəlbli idi və çoxlu şeirləri var. Şeirləri kitablarda dərc olunubdu. Sən namussan bizim, sənlə vurur qəlbimiz. Nə qədər dözmək ona, daha yox səbrimiz. Gidə meydan gərək, meydan istəyirik biz. Sənin üçün hazırıq keçməyə canımızdan. Bugün ailəsi, yaxınları, dostları, bütün Azərbaycan Əsəvəri fəxrlə anır. Sən bizi öz qanın, canın bahasına, illərdir həsrətində olduğumuz doğma torpaqlarımıza qovuşdurdun. Vətən səni heç vaxt unutmayacaq. Elə insandı ki, arzusunu tək özünə istəmirdi. Bütün həmişə arzulayanda deyirdi ki, bütün xalq üçün arzulayam ki, daim xoşbəxt olaq, daim sevinc içində yaşayaq. Biz bunu ondan gözləyirdik, yəni. Biz bilirdik ki, Əsəvər elə ruhda bir insan idi, elə ailədə böyümüşdü, elə xasiyyətli bir insan idi ki, biz bilirdik ki, vətən sevgisində Əsəvərin ya roman dönməli idi o yoldan, ya da ki, şəhid. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaxınlarına, ailə üzvlərinə başsağlığı veririk. Hərdən mənə bilirsiniz necə yerə gəlir. Sanki 90-cı illərdə doğulan evladlara analar Azərbaycana qarşı olan o haqsızlıqları, amansızlıqları, o intiqam alma hisslərini südü ilə içirmişdilər evladlarına. Və o evladlar böyüyüb boya başa çatdıqca sanki damarlarında o axan qan deyirdi ki, mütləq Azərbaycanın bu torpaqları işğaldan azad olunmalıdır. O torpaqları özümüzə qaytarmalıyıq və fikir verin. Bugün lap kiçik bir uşağı da danışdırıb dindirəndə, əgər vətən haqqında bir şeir deyirsə, bir fikrini izhar edib çatdırırsa, o sözlər boğazdan yuxarı deyil. Gözündə, üz ifadələrində, səsinin ahəngində hiss olunur ki, o uşaq nə dərəcədə Azərbaycana bağlıdır, nə dərəcədə vətənpərvər hisslər onda aşılanır, yaşanır. Hətta Əkbər bəy, 92-ci ildə Qundaqda o Xocalıdan, Xankəndidən çıxan uşaqlar, Şuşadan çıxan uşaqlar bugünkü gün həmən o tankın üstündə ora girdilər. Ay, sağ olun. Yəni, bəli, elə belə bəli, deyil. Bəli. Bu ilahi ədalətdir. Bəli, tamamilə doğru deyilən xanımın sözünə qüvvət. Mən bir video rolik gördüm. Bir balaca bizim əsgər yoldaşlarımız çəkmişdi. Orada demişdilər ki, üzr istəyirəm, Paşinyana demişdilər ki, Paşinyan, sən 92-ci ildə, 93-cü ildə qovduğun, Xocalıdan qovduğun, Şuşadan, Kəlbəcərdən, Füzulidən qovduğun balaca körpə uşaqlar idi, ayaq yalın, baş açıq, qarın buzun içində qovduğun uşaqlardır. Bugünkü günü böyümüşük, öz torpağımıza gəlmişik. Bəli, bəli. İndi nədir sözün? Gəl çıx qabağımıza. Yəni o bir balaca bir rolik şəklində paylaşım verəmişlər onu. Əslində o elədi, Paşinyan yox idi, amma Köçaryan, Sərkisyan kimi var idi, o xainlərə bir göz dağı idi, bir ismarıcı idi, bir bəyanat idi. Fikirlərimizi davam etdirərik. Bilirsiniz ki, verilişimiz musiqili xarakterli olduğuna görə biz ara sıra ifaçılarımızı dinləməyə üst tuturuq. Ağabala, ifanızı eşitmək istəyirik. Buyurun. Gül ömürlər güllələnir, karvan gedir qandan keçir dələbəyə.
giden yollar. Mermi sesi, gülle sesi, yiğidlerin od nefesi, tüstü duman çenden keçir kelebeğe giden yollar. Son dövüşten, son savaştan, oddan, sudan, dağdan, taştan, kandan keçir, candan keçir kelebeğe giden yollar. Zenki Misri havasından, anaların duasından, her ocaldan, közden keçir kelebeğe giden yollar. Atsız esker, atsız mezar, her oğul bir tarih yazar. Addan keçir, sözden keçir kelebeğe giden yollar. Başını sen dik tut ana, kederini unut ana. Senden benden bizden keçir kelebeğe giden yollar. Son savaştan, oddan, sudan, dağdan, taştan, kandan keçir, candan keçir kelebeğe giden yollar. Zenki Misri havasından, anaların duasından, her ocaktan, közden keçir kelebeğe giden yollar. Mahir, mən sizdən nəyi xəbər almaq istəyirəm? Ümumiyyətlə, Qarabağ savaşında qalibiyyətə irəlilədikcə, torpaqlarımızı işğaldan azad etdikcə, həm bütün Azərbaycanı, Azərbaycanlıları sevindirirdi. Sən də maraqlıdır ki, siz yerindəcə özünüz o sevinci necə qeyd edirdiniz? Ki, bayrağımızı yüksəkliyə sancmağınız, yüksəklikdə dalğalandırılması, bax, o məqamları istəyirəm təsvir eləyəsiniz. O məqamlarda deməli orada o sevincisi hər bir şəxsdə var idi. Şəxsiyyətin hər birində var idi. Döyüş ruhu, döyüş səviyyəsi o qədər yüksək səviyyədə idi ki, o qədər döyüşmək istəyən o qədər ruhu yüksək idi ki, yəni elə can atırdı ki, mən bir dənə bu bayrağı mən düşmən səngərinə və yaxud da ki, azad etdiyim kəndin hansısa bir rayonun üstlərində sancımı bayrağı. Hamı onu can atırdı. Hamımızda bayraq var idi, verilmişdi. İndi düzdür, mən özümdən götürüm, yaralandım, tez çıxdım. Amma ona baxmayaraq, mənim döyüş yoldaşlarım hamısı, yəni istəklərini əldə eləyənlər oldu. Hamısından buradan öz minnətdarımı bildirirəm. Hal-hazırda Kəlbəcərdədirlər. Salamlarımızı yolduruyoruz. Salamlarımızı yolduruyoruz. Ensali hərbisədir, Qazaq hərbisəsidir. Orada o sevinci hamı yaşamaq istəyirdi. O döyüşdə iştirak edən hər bir şəxsin özü bir kitabdır. Danışdırdıqsa, valla Allah haqqı, yəni qutarası deyil. Adi bir nəfər, bir qazini mən daxil, məndən əlavə olaraq bir qazi gəlsin, iştirak eləsin. Onu danışdırım, valla o qədər sözlər, xoş sözlər danışacaq, yəni qutarası deyil. Bəli, bəli. Yəni, həmi maraqlı idi, həmi həyəcanlı idi, həmi stresli idi. Ali Başkomandanımız sağ olsun, Müzəffər ordunu yaratdı. Yəni, bu ordunun sayəsində biz qalibiyyəti əldə etmiş olduq. Mahir, mən istəyirəm qazilərimizin qarşılamağından danışaq. İndi kadrlarımız da var, həvəskar kamera ilə çəkilib deyə. Görürsünüz ekranlarda, siz özünüz necə qarşılandınız?
Həm o kadrlara baxaq, həm də siz öz qarşılanmağınızdan danışın, zəhmət olmasa. Mənim qarşılanmağım, mən deməli, hospitaldan çıxıb gedəndə, yəni onu sözlə ifadə eləmək burada çətindir. Anam gəl, atam gəl evdə idilər. Hamı gözləyirdi məni. Yəni, vallahi, onu sözlə ifadə edə bilmirəm mən. O qədər həyəcanlı, stresli bir şeydir. Yəni, heç özüm onu düşünməmişdim, heç fikirləşməmişdim o cürə qarşılanma olar. Yəni, anam xəbərləri yox idi döyüşdə olduğum üçün. Sonradan xəbər tutdular ki, mən döyüşə girib çıxmışam artıq. Sonra qospitaldan xəbər tutdular ki, mən balisadayım, qospitaldayım. Yəni, onu mən sözünü ifadə edə bilmərəm. Elə kadrlardan da gördük ki, qazilərimiz necə bir həvəslə, böyük məhəbbətlə, sevgi ilə qarşılanırlar və öz doğmalarına, əzizlərinə qovuşurlar. Və bugün Vüsalın da, mən düşünürəm, ifa edəcəyi mahnıda o əskərlərimizin əzimkarlığı, məğrurluğu, şücayəti, dönməzliyi sənin ifanda, səsində öz əksini tapacaq. Dinləyək səni, buyur. Nəğmət olur bir ürəyəm torpağına, baş əyərəm eyvətə. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir eyvətə. Adın ulu, ağ günlərin nəğmət olu meybətə. Sənin günəş məhəbbəti, tükənməzdir sədaqəti meybətə. Bir anamdan bir de senden.
Teşekkür. Çok sağ olun, bir sağ olun. Minnettarıq ifanız için. Ağabala, ümumiyyətlə ansamblda ifa etdiyiniz təqdirdə repertuar baxımından ürəyiniz istədiyiniz mahnıları seçə bilirsiniz, yoxsa sizə təklif olunan mahnıları oxumaq məcburiyyəti qarşısında qalırsınız sözün yaxşı mənasında? Yox, əslində belə deyək də, bizim repertuarımız hərbi vətənpərvər mövzusuna təşkil edir, amma xalq mahnılarına da müraciət olunur. Yəni, o belə deyək də, keçirilən hər hansı bir tədbirin motivinə uyğun. Amma repertuar zəngindir. Yəni, demək olar ki, bütün mövzuda. Elnarə xanım, təbii ki, hərbi orkestrdə ifa edən bir solist xarakter baxımından da, xasiyyət baxımından da mənə belə gəlir ki, başqa cəhətlərə malik olmalıdır. İnatkarlıq, biraz əzimkarlıq, məğrurluq, hökümlü, zəhimli. Yəni, sanki bir müsəlləh əskər olaraq ifasında o dediyi sözləri o şəkildə çatdırmalıdır ki, o səfərbərlik, o təsir, o güc qarşısında əyləşən insanlara təlqin şəkli daşısın. Sözsüz elədi, sözsüz, şübhəsiz ki elədi. Yoxsa bir obraz yaradaraq mahnıları ifa edirsiniz? Şübhəsiz ki elədi, yəni elə bilirəm, hərbi orkestrdə seçilmiş insanlar o sözləri çatdırmalıdır müəyyən bir kütləyə, tamaşaçı kütləsinə təbii ki. Amma heç nə elə belə deyil. Həyatda ümumiyyətlə heç nə təsadüfən olmur. Yəni, mən bugün hərbiçiyəm, amma mən təsadüfən gəlib hərbiçi olmadım. Yəni, amma çox özür istəyirəm. Bu forma sizə çox yaraşır. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Valla, nə bilim, mənim üçün şərəfdir əlbəttə ki, bir qadın kimi, bir ana kimi, bir hərbiçi, həyat yoldaşı kimi, Azərbaycan xanımı kimi mənim üçün şərəfdir bu formanı daşımaq. Bugünkü gündə mən hərbiçi olduğum üçün əlbəttə bu forma məni çox çərçivəyə salır. İstəyir danışığım, istəyir özümü aparmağım, məni bu tamamilə lazım olduğu çərçivəyə salır və salmalıdır hər bir hərbiçidə olduğu kimi. Amma dediyim kimi, heç nə təsadüfü deyil, heç nə elə belə deyil bu həyatda, elə belə baş vermir. Mən bu yolu, deyirək, o qram-qram, o santimetr-santimetr gəlmişəm. Həqiqətən, baxıram bəzən 2004-cü ildə çəkilən kadrlarıma baxıram, ifa elədiyim mahnılara baxıram. Onda da, yəni, murovacan qalxmışam da. Yəni, bunu mən özüm ürəyim istəyib eləmişəm. Yəni, mən Azərbaycan Respublikasında ayağım dəyməyən sərhəd zastavası, hərbi hissə, istəyir Müdafiə Nazirliyinin, istəyir Daxili Qoşunların, istəyir digər silahlı qüvvələrimizin yoxdur. Yəni, yoxdur elə bir hərbi hissə ki, həm ora ayağım dəyməsin və mən bunu yenə də deyirəm, həmişə onda hələ biz ailəli deyilidik, yəni həyat yoldaşımla ailə qurmamışdıq, amma bizi həmişə həyat qovuşdururdu o hərbi hissələrdə, o səngərdə, düşmənlə 300 metr məsafədə. Mən konsert vermişəm, Novruz bayramına getmişəm, yəni başa düşürsünüz. Özdə soruşurdum, deyirdim ki, onlar eşidir bizi, eşidirlər biz burada oxuyuruq, deyirdilər ki, hədədə eşidirlər əlbəttə o məsafədə. Yəni, bu mənə xüsusi ruh verirdi ki, yəni ki, qoy eşitsinlər, qoy bilsinlər ki, biz burada bayram eləyirik. Yəni, bildirsiniz necə, yəni, bu məndə ömrü boyu olub, həmən o əzim deyirsiniz, o inatkarlıq, o döyüşkənlik ruhu. Yəni, mən də 24 yaşım var idi də, mən cavan qız idim, mən başqa neyini yə bilərdim ki, tutalım da, belə götürəndə. Amma özüm də bilmədən, mən pillə-pillə, sən demə, mən adımlayırmışam, yəni, baxın. Bugünə doğru. 2004-cü ildən sayında 16 il eləyir, yəni, mən 2 ildir hərbiçiyəm, son 2 ildir ki, artıq mən hərbi xidmətdəyəm, qulluq edirəm hərbiçi kimi, amma o vaxta qədər mən bunu təmənnasız eləmişəm, ürəyim istəyib eləmişəm, indən sonra da can ağzımdan çıxana qədər də nə edə bilərəmsə, mənim əlimdən, şəxsən mən, Elnarə Xəlilovanın əlindən nə gəlirsə, vətən üçün, torpaq üçün, nə edə bilərəmsə, eləməyə hazıram. Deyir, əlinlə arvadın torpağı bir yerdən götürülməlidir. Mən Rövşən bəyi də salamlayıram və bilirəm ki, o ön cəbhədə olanda siz nələr keçirdiniz, nələr yaşadınız. Özünün də dediyi kimi, yəni orada hərənin öz işi olub da, yəni hərənin öz işi olub təbii ki, özünün də dediyi kimi, deyir, mənim işim qəhrəmanı çəkmək idi. Qəhrəmanı çəkmək idi. Yəqin ki, onun çəkdiyi kadrları hər kəs görüb, prezident özü də paylaşmışdı. Ağbənddə bayrağımızın sancılması, Xudafərində mən özüm də paylaşmışdım. Təsadüfən o kadrları mən İnstagramda gördüm. Gördüm Xudafərin körpüsünün yanarı ilə Azərbaycan əskəri yeriyir, qışqıra-qışqıra.
Qarabağ Azərbaycandır qışqırırlar. Hələ bilmirsiniz. Səsindən tutdum ki, bu Rövşəndir qışqıran. Allah and olsun. Paylaşdım, səsini eşidirəm, görürəm ki, yox da mən musiqiçiyəm, mənim qulağım məni yanında bilməz. Hə, özünü görmürəm, uzaqdan görünür, amma səsini gördüm, eşitdim. Tez attım özünə WhatsApp'a ki, bu sən qışqıran, deyir ki, hə, bə sən eşitmirsən mənim. Yəni ki, çox belə qəribə hisslərdir də. Belə bütün o 44 günü boyunca onsuz da ağlamaq, gülməyə, sevinç, bəli, kədərə, bəli. Hamısı qarışmışdı bir-birinə. Şükür Allaha, şükür. Bugünkü günümüzə çox şükür. Allaha ilk növbədə bəli. Şükür ki, Allah bizə bu günləri göstərdi. Göydə Allah, yerdə Ali Baş Komandanımız və əlbəttə ki, müzəffər ordumuz, əskərindən. Həm də xalqımız, əlbəttə, imamı, güvəni. Bizim xalqımız arxa cəbhədə nələr eləyirdilər. Biz onu gözümüzlə görürdük. Bəli, bəli. Yaşlı nənə axırıncı pensiyasının axırıncı qəpiyini necə bəli. Orduya verdi. Nə bilim, hər şeydə, hər kim nə bacarır, necə, kim necə bacardı. Sağ olsun xalqımız. O cürdə ordumuza dəstək oldu. Mən əmin idim ki, belə də olacaq. Yəni, lazım gələndə, lazım olanda biz bax belə yumruq kimi həqiqətən də birləşə bilirik. Mən fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, mən Azərbaycanlıyam. Hamımız fəxr eləyirik. Çox gözəl, Elnarə xanım. Mahir, biraz əvvəl Elnarə xanım bir məqamı vurğuladı ki, ifa etdiyimiz mahnılar ki, əks sada verirdi və o tərəfin eşitməsi görəsən duyulur mu onlarda da? Bilirik ki, əskərlərimiz öz şücayəti ilə, öz əzimkarlığı ilə göstərdikləri o qəhrəmanlıq bir yana, həm də o qalibiyyətdən sonra etdikləri rəqslər, ifa etdikləri mahnılar da xüsusi bir zövq aşılayırdı bizə. O qarşı tərəf necə qarşılayırdı? Yəni, o məqamları istəyirəm. Qarşı tərəf, nə edəsiniz? Qarşı tərəf, valla, reaksiya verirlər. Elə daimiş, daimiş şikayətçidirlər. Elə ona qol qatıb. Daimiş şikayətçidirlər. Azərbaycan ordusu deyir, əskərlər orada. Azərbaycan ordusu bizi narahat edir, qoymurlar yatmağa. Qoymurlar bizi yatmağa. Ya istirahat eləmək, ya xidmətimizi davam elətdirmək. Görmüşsünüz də kadrlar. Kadrlar var. Səs keçiləndiricilər bizim əskərlər. Bəli, bəli, bəli. Onlar da orada dəliyə dönüblər ki, bəs bizi narahat edirlər. Sər-sər siz bu sözünüzü qoyun. Sər-sər bir balaca bir yeni kadrdır. Mən baxdım ona. Əskərlərimiz, onlara da öz buradan minnətlarımızı bildiririk. Yəni, çox gözəl bir kadr alınmışdı. Mənim xoşum gəldi ondan. Deməli, həmişə daimi bizim Bakı küçələrində var axı, dəmir alıram və yaxud xlor satıram sözlər. Çıxıb orada tapan başından xidmətdədir. Düşmən deyişidir yanındadır. Bağırır orada, bağırır orada, dəmir alıram, dəmir alıram. Və yaxud da ki, xlor bir yanındakı dostu da o tərəfə qışqırır ki, xlor satıram, xlor satıram. Əlbəttə ki, onun düşmən bu, bilsin nətəri. Deməli, ordu silahdan döyüşmək başqa bir tərəfə, sülhdən sonra artıq o bizim içimizdə var, o nifrət, o his. O düşmənə qarşı olan hisslərimiz bizim, deməli, Elnarə xanımın sözünə var, ağzımızdan nəfəsimiz çıxana qədər, yəni o hisslər bizdən getməyəcək. Yəni o bizdən bir ömür boyu qəbri evinə qədər var. Hələ xüsusə siz o günlərin canlı şahidi olmuşsunuz. Əlbəttə ki, mən bir şey də deyim, üzr istəyirəm. O dövrü görmüşük, 92-93-lərdə görmüşük. Mənim qardaşım gözündən qalp yarası almışdı, 92-ci ildə evimizə, həyətimizə düşmüşdü. Həmin vaxtı mən uşaq idim, yadıma gəlir, Qazax rayonunda. Deməli, bizim Qazax rayonunda həmin dövrdə yadımlar ki, qırad atəşinə tutmuşdu, düşmən bizim rayonu. Çıxartmaq istəyirdilər. Yəni, bizdən bir nəfər də tərpənmədi. Kəndimizdən şəhid olanlar oldu, Qarqıl, Ərarbat, yaşlı adamlar idi. Onlara da Allah rəhmət eləsin deyirəm. Yəni, kəndimizdə sonra bir qəbirə iki dəfə dalba-dal vurduq həmin dövrdə. Mən şuaq idim, yadımdadır, o günləri mən xatırlayıram. O qıratın səsini eşidim. Yox, dövməz xalqıq. Hətta o gəncə hadisələrində də, bərdə hadisələrində də, o mülkü vətəndaşlarımız tərəfindən dilə gətirilən o sözlər indi də yadımızdadır, yaddaşımızdadır ki, biz heç vaxt öz evimizi tərk etməyəcəyik, tək ki, qələbə bizimlə olsun. 2020-ci ilin sonuncu verilişini biz tamaşaçılarımıza təqdim etdik. Sonuncu, bəli. Yanvar ayının ikisində 2021-ci ildə görüşəcəyik sizinlə, əziz tamaşaçılar. Ağabala sizə, Vüsal sizə, Elnarə xanım sizə, Mahir sizə uğurlar arzulayıram, can sağlığı diliyirəm. Hər zaman üzümüz gülsün və
Ulu önderimizin sözünü hatırlatmak istedim ki, söyleyirdi, her bir insanın milli mənsubiyyeti onun gurur mənbəyidir. Mən her zaman fəxr etmişim. Bugün de fəxr edirəm ki, Azərbaycanlıyam ve biz fəxr edirik ki, bizim Ali Başkomandan Cənab Prezidentimiz İlham Əliyev kimi Prezidentimiz var ve bilirsiniz ki, siyaset de bir savaşdır. Söz savaşında bizim Cənab Prezidentimiz qalib gələrək rəşadətdir. Müzəffər ordumuz, igid əskərlərimiz də döyüş meydanında Azərbaycanın nəyə qadir olduqlarını sübuta yetirmiş oldular. Sonda Elnarə xanımın ifasını eşidəcəyik. Sağ olun, sağlıqla qalın, gələn ilimiz uğurlu olsun, hər bir Azərbaycanlıya düşərli olsun. Qarabağ Azərbaycandır. Yağış yeri güllerle yık, Azeri əsker atışır, vurur düşmeni izleyir. Döfme dolandır dostu dəsker, soyuqdanan qurup çöper. Kimsə bizə silah çəkərsə, hemen silahdan da ölər. Kimsə bizə silah çəkərsə, I'm not your